Qanunla bizdə bu dəfə əmlakın sığorta olunmasından danışacağıq. Sığorta şirkətləri ilə müştərilər arasında yaşanan problemlər. Avtomobilimi niyə görə kasko etdirirəm və gələcəkdə nə kimi fəsadlar ola bilər? Buna, yəni belə deyək, savad da lazım deyil. Ən azından sual verib cavab almaq lazımdır. Hansı hallarda sığorta şirkəti dəyən ziyanı qarşılamır? Əmlakı sığorta etdirmək mütləqdirmi? Bütün bu suallara peşəkar vəkil və ekspertlərimiz cavab verəcək. 14 iyun saat 13:15 ATV'de.